gəlməsin, ulcasın can Azərbaycan. Eyib ki, son vaxtda şeylər yadından çıxıb, siyasət biraz hafizəmi zəiflədi. Bəzən adı saydığımız bir şey sonradan faciəmizə çevrilə bilir, bu da həqiqətdir. Bakıda bu qədər Rus yaşayır, ömürləri boyu burada yaşayıblar. Bir dənə Rus uşağını tapıb bu Azərbaycanda bir Azərbaycan məktəbinə geçsin. Niyə Azərbaycan dilində, ana dilində danışmırsan? Dedi, mən Azərbaycan dilini sevmirəm. Mənə elə gəlir ki, əcdadından qopub zəmanəsinə oxşamaq deməkdir. Sən özünü nə qədər öz ləyaqətinə hörmət eləyərsən sən, o qədər də kənar adamlar sənə hörmət eləyir. Doğrudur. Yurdumun hər qızı mələk kimi, hər qızın yanında iqid aslanmış.